Biz Zəfər yoluna davam təşəbbüs qrupunun növbəti Avropa tədbiri Almanya'nın paytaxtı Berlin'de keçirilib. Görüşdə Berlin ve ətraf şəhərlərdən gələn soydaşlarımız ailə üzvləri ilə iştirak edib. Artıq 2 yaşını qeyd edən Xarı Bülbül Mədəniyyət Evinin üzvləri isə mərasimə xüsusi rəng qatıb. Berlin'deki mədəniyyət mərkəzimizə toplaşan soydaşlarımızı informativ rəsmi hissə və maraqlı bədii proqram gözləyirdi. Almanya'daki səfirimiz Nesimi Ağaya ve diğer natiqler Azerbaycan'da keçiriləcək növbədən kənar prezident seçkiləri barədə məlumat verdiler. Qeyd olundu ki, Berlin'de de elə mədəniyyət mərkəzində seçki məntəqəsi fəaliyyət göstərəcək ve səs vermə hüququ olan her bir vətəndaşımız səs verməyə dəvət edildiler. Seçkidən öncə və seçki günü hər hansı sualla bağlı isə təşəbbüs qrupunun üzvlərinə müraciət oluna bilər. Keçiriləcək seçkilərlə bağlı da müəyyən təbliğat, informasiya məlumatlandırma işləri aparıldı. Biz də Kölündə fəaliyyət göstərən Azvan ev olaraq bu işi nə qədər çətin, nə qədər xaricdə yaşayan Azərbaycanlı övladlarımız üçün bu kursların dil dərslərini keçməyə qədər çətin olduğunu bilərək dəstək olmağa gəlmişik. 2 yaşını qeyd edən Xarı Bülbül Mədəniyyət Evinin üzvləri isə gözəl bir proqram təqdim elədilər. Bir neçə yaş həddini əhatə edən qrupların ifasında maraqlı nömrələr qonaqların ürəyincə oldu. 2 ildə həqiqətən də xeyli uğur qazanılıb. Diaspora Komitəsinin də dəstəyi ilə yaradılan həftə sonu məktəbin üzvləri həm biliklərini nümayiş etdirdilər, həm də milli rəqslərimizlə alqışlar qazandılar. Şadam ki, bugün artık uşaqlarımız Azerbaycan dilinde danışırlar, rəqslər göstərirlər, mahnılar oxuyurlar ve çok memnunuz ki, Azerbaycan himnini hamımız bir sesle canlı musiqi ile ifa etdi ve hamı bunu şahid oldu ki, 2 illik fəaliyyətimizdə biz az nailiyyət elde etmemişik. Biz çok kısa bir zamanda çok bir yere toplandık, Azerbaycanlıları bir yere toplayarak onları birbiriyle tanış edip dillerini daha çok daha yaxşı mənsəbələrine ve adet enenelerimize, milli rəqslərimizin öğrenmesində yaxından köməklik etdik. Və bunu daha da devam etdirmək, daha da böyütmək niyetindeyik. Gələcəklə bağlı bu niyetin tezliklə reallaşacağı isə artıq tədbirin sonunda bəlli idi. Hətta ətraf şəhərlərdən də həftə sonu ana dili məktəbinə yazılmaq üçün müraciət edənlər oldu. Şahin Abbasov, ATV Avropa Bürosu, Berlin, Almanya.